Salam. Bu videoda sizlərə ipucularının 7-ci hissəsini paylaşıram. Gəlin sualımızla tanış olaq. İlk öncə istəyirsinizsə videonu dayandıraraq özünüz də suala baxa bilərsiniz, daha sonra isə izahına qulaq asın. Deməli, bizim bu sualda ipucumuz nədən ibarət ola bilər? Gəlin baxaq. Əgər bizim cümləmizdə "we" görürüksə, yəni ki, "we" ilə başlayırsa, Yəni bağlayıcıdan sonra bizim mübtədamız we idirsə, deməli biz o biri cümlədə we axtarmalıyıq. Biz buna deyirik ki, we we əlaqəsi. Yəni biz bir cümlədə we görüksə, o biri cümlədə də we axtarmalıyıq. Bəzən də bu you you əlaqəsi də ola bilər. Yəni bizim cümləmiz you ilə başlayırsa, mübtədamız youdursa, o biri cümlədə də deməli you axtarmalıyıq. Yəni bu əlaqələr həmişə gözlənilməlidir. Adətən cavablar belə olur. Deməli, yenə sualımıza baxırıq. Biz burada görünən kimi variantlarda axtarırıq ki, görən we hardadır? Və ə, doğru cavabımız olur C variantı. Bu qədər izlədiyiniz üçün təşəkkürlər.